Bağlı stadyonunda 17 yaşında kızlardan ibaret Azerbaycan ve Türkiye yığma komandaları arasında yoldaşlık oyunu geçirilib. Karşılaşma 2-0 hesabıyla yığmamızın xeyrinə başa çatıb. Türkiye komandasının kapısından topları Meris Sarıaltın ve Jale Məhsimova keçirib. Semanur Akbaş. Hal-hazırda topladı Semanur Akbaş. Diqqətli olmaq lazımdır onun zərbəsi ve top kapıdan aralı keçir. Şifayəx haberdarlık edir. Görüşün baş hakimi daha bir çobudluq ilə yadda qalsa həmin futbolçu çoxdan ki sarı vərəqədə cəzalandırılacaq. Melis Sarıaltın geriyə götürməyə. Meydanın mərkəzində Türkiyə millisi topa ələ keçirir. Qapıya indirilmiş dərbə və bu dəfə də dəqiq olunur. Jale Məhsimova yaxşı oynayır. Təhlükəli eks üçünlü qurmaq olar. Ləman Bağırova toplu rəliyirdi. Şəfəq Nəsirova topladı. Ötürməsi, indi Melis Sarıaltın qovraqçılığı üzrə qalıb və gözəl zərbə ilə savaşçılığı. Görüşü 48-ci dəqiqəsində Melis Sarıaltın hesabı açan futbolçu olur. Azərbaycan 1, Türkiyə 0. Top yenidən futbolçularımız adı qolun müəllifi. Melis Sarıaltın ötürməsi, Şəfəq Nəsirovamız var hesabı rezervəsi və qovraqçı gözəl reaksiya göstərir. Bu arada komandamızın daha bir təhlükəli hücumu Leyla Solmaz'ın ötürməsi və həmin hücumda zərbə indirə biləcək futbolçu tapılmadı. Buna belə hücum devam edir. Qapıya indirilmiş təhlükəli zərbə və gol! Görüşün 71-ci dəqiqəsində Jale Məhsimovadır, səhv eləmirəmsə. Bəli, 20 nömrəli futbolçu Jale Məhsimova qüvvətli və effektli zərbəsi ilə hesab arasındaki fərqi artırdı və hesabı 2-0'a çatdırdı. Ayşə Önal hücumun istiqamətini dəyişmək istəyirdi. Oyla Şiyaşvili. Şiyaşvili. Şiyaşvili'nin ötürməsi top itirilir. İndi qonaqlar təhlükəli əks hücum qura bilərlər və Şərifovadan gözəl oyun Əhsən Şərifova. Və beləcə görüşün baş hakimi Venera Kahric. Finaltini səsləndirir Azərbaycan milli komandası, yəni 17 yaşlı qızlardan ibarət milli komandamız Türkiyə milli komandasını 2-0 hesabı ilə məğlub edir.